Çox süd içən uşaq daha sağlam deyil, əksinə daha tez-tez xəstələnə bilər. Nəyə görə belə dediyimi isə indi izah etməyə çalışacağam. Südün tərkibində kalsium var və kalsium böyüməkdə olan orqanizmə, xüsusilə də sümüklərə çox faydalıdır. Ancaq digər tərəfdən bədənə lazım olan element təkcə kalsium deyil. Bizim bədənimiz üçün həm uşaq, həm də yetişkin insan bədəni üçün dəmir də çox önəmli bir elementdir. Və əgər siz övladınıza çoxlu miqdarda süd verərsəniz, hər gün məsələn, hər səhər, axşam bir stəkan süd verim ki, uşağımın sümükləri bərkisin, uşağım belə güclü olsun, elə güclü olsun. Necə ki, bizə ta ötən illərdən, ta kiçik yaşlarımızdan reklamlarda impozə edilən fikir budur. Əgər siz bu niyyətlə uşaqlarınıza çox süd verərsinizsə və hətta yemək zamanı, məsələn, səhər yeməyi zamanı, yaxud da axşam yeməyi zamanında onların yeməyinin yanında süd verərsinizsə, bu zaman onun südün tərkibində olan kalsium qida ilə alınan digər elementləri və xüsusilə də dəmirin bağırsaqdan sorulmasının qarşısını alır və yaxud da ləngidir. Nəticədə uşaq kalsiumunu alır, ancaq dəmir onun qanına keçmir. Dəmirin qana keçməməyi isə qan hüceyrələrinin normal fəaliyyətini pozur bir yerdən sonra və dəmir əksikliyinə bağlı olaraq qan azlığı yaranır. Bu isə sadəcə məsum bir durum deyil. Qan azlığı xüsusilə də uşaqlarda daha dramatik gedişlər də özünü göstərə bilər və nəinki qan azlığına bağlı şikayətlər, məsələn, baş ağrısı, halsızlıq, dərinin quruluğu, eyni zamanda digər tərəfdən də uşağın boyunun artmasında, beyninin, zehninin inkişafında, ümumiyyətlə bir şəxsiyyət kimi formalaşmasında da problemlər yarada bilər. Və həmçinin də uşağın diqqətinin pozulmasına, immun sisteminin də fəaliyyətinin pozulmasına gətirib çıxarır. Digər tərəfdən də süd özü də müəyyən qədər hormonlarla zəngin bir qida maddəsi olduğuna görə uşağın öz bədənindəki hormon balansını da poza bilər. Buna görə də hər nə qədər süd faydalı olsa da, həddən artıq içildikdə artıq bu faydadan əsər əlamət qalmır, əksinə fəsadlara səbəb olur. Buna görə də hər şeydə olduğu kimi südün qəbulunda da təbii balansı qorumaq çox vacibdir. Və burada sözünü etdiyim süd təbii ki, ana südü deyil, bildiyimiz inək südü, keçi südü və yaxud da hər hansı bir heyvanın südündən söhbət gedir. Və bu dediklərim də böyümə çağında olan uşaqlara aid olduğu kimi, həmçinin böyük insanlara da aiddir. Belə ki, böyük insanlarda da həddən artıq süd qəbuluna bağlı olaraq kalsiumun, dəmirin sorulmasını pozması nəticəsində qan azlığı inkişaf edə bilər.